salamlayıram əziz dostlar. Bugün sizə olduqca maraqlı və qəribə bir video təqdim edəcəm. Bu videonu sona qədər izləməyinizi hər birinizə məsləhət görürəm. İsveçdə, İsveç dövləti bu binada gördüyünüz, daha doğrusu bu qüllədə yaşayan cinlərə sosial yardım verir. Hansı ki, Azərbaycanda vəziyyətin nə yerdə olduğunu hər kəs çox yaxşı bilir. Azərbaycanda necədir vəziyyət? Azərbaycanda vəziyyət bundan ibarətdir ki, insanların sosial təminatı çox aşağıdır və həmçinin insanlar sosial yardımın verilməsinin çətinliyindən giləylənir daima. Dəyərli izləyicilər, bu videonu sona qədər izləyin, sizə olduqca maraqlı faktlar təqdim edəcəm. Hazırda İsveçin paytaxtı Stokholm şəhərindəyəm. Çox maraqlı şeylər var. Diqqətlə sona qədər izləyin. Dəyərli izləyicilər, bu kimi videolardan vaxtında xəbər tutmaq üçün kanala abunə olmağı unutmayın. Bundan başqa, rica edirəm ki, bu videonu bəyənib sosial şəbəkələrdə paylaşasınız ki, videonu hər kəs izləyə bilsin. İndi gəlin, gedək, mən sizə göstərəcəm bu cinlər harada yaşayır. Cinlər, bax, burada yaşayır. O gördüyümüz uca qüllə var. Uca qüllədə əvvəllər bu su dağıtmaq üçün bir qüllə olubdu. Onun içərisində otaqlar var. Təbii ki, içərisinə mən girməmişəm, amma söylənilər budur. İçərisində otaqlar var, onun içərisində iki nəfər cin yaşayır. Cinlər yalnız gecələr çölə çıxır və deyilənə görə o cinlər qızlardır. Və İsveç dövləti onların yaşamaları üçün hətta pul qayırır və hər zaman onlarla əlaqədədirlər. Sadəcə olaraq cin belə deyək. İsveç əsatirində, İsveç nağıllarında cinlər haqqında bilgilər var. Bu cinlərlə deməli əlaqəli məktəblərdə, orta məktəblərdə, bir çox təhsil yerlərində insanlara bilgi verilir. Bizdəki kimi qorxu yox. Onlar haqqında fağır, yazıb, heç kimə toxunmayan, heç kəsə dəyməyən, heç kəsi incitməyən belə bir məxluq olduqları bildirilir və hər kəsdən də xahiş olunur ki, onlara toxunmasın. Təbii ki, onlar insandırlar və bu insanlar digər insanlardan fərqli olaraq gecələr çölə çıxırlar və yaxud da ki, bütün günü içəridə qalırlar. Bax, gördüyünüz o pəncərələr, o ağ pəncərələr, kiçik pəncərə onların yaşadıqları yerdir. Əslində kiçik də deyil, yaxına gedəndə böyük görünür. Böyük görünür və normal bir yaşayış yeridir. Dövlət də onlara vəsait ayırır. Bu vəsaitdən istifadə edir onlar özlərinə müəyyən yerlərdən ərzaqlar alırlar, özlərinə pal-paltar alırlar. Təbii ki, onlar pal-paltarlarını çox yüksək səviyyədə yox, yəni cin paltarı kimi geyinirlər. O bildiyimiz sadə, olduqca sadə kətan paltarlardan geyinirlər deyilənə görə. Mən görməmişəm onları. Deyilənə görə bu formada geyinirlər, cır-cındır kimi geyinirlər belə. Yəni, digər insanlarla fərqlənmək üçün. İndi biz yavaş-yavaş qapıya yaxın gedəcəyik. Bəlkə ola bilər, buradadırlar. Qapını açıb bəlkə onlara görüşmə imkanımız oldu. Bəlkə də bu mümkün olmadı. Hər halda bizim məqsədimiz onları görmək deyil, sadəcə insanlara onlar haqqında bildiklərimizi təqdim etməkdir. Varım burada, kimsə yox. Kimsə yoxdur. İndi gəlin görək, Azərbaycanda necədir vəziyyət? Azərbaycanda vəziyyətin necə olduğunu mən və sizlər də yaxşı bilirsiniz. İnsanlar sosial müavinətlər almaq üçün süründürməçiliyə məruz qalırlar. Aldıqları müavinət də, yəni sosial yardım da çox böyük bir məbləğ deyil. Yəni, bahalaşmanın fonunda, artan ərzaq qiymətlərinin fonunda aldıqları müavinət sadəcə qəpik quruşdur demək olar ki. Bundan əlavə 44 günlük müharibədə vətəni uğrunda canının yarısından keçmiş insanlara diqqət ayrılmır. Söhbət qazilərdən gedir. Ayrılan diqqət də yetərincə deyil. 1000 dəfə qədər, 1000 dəfə. Kişisə o tədbiri keçdirən kimi 200 manat qoy, mən müalicə elə. Mən insanam, mən də kişiyəm. Mən ailəmə çörək qazana bilmirəm, nə qarım, nə mə? Duram, yemək yiyirəm, 5 dəqiqə üstünə görürəm, qanı çıxdayım. Mənim əsəblərim yerindədir, nə olar baxsınlar? Mənim tədbirimə, mənim tədbirim. Deyil, otuna kimi torba almışam, qanım dökülüb. Mən tədbirimə gələnməmişəm.
Biz qazilərin şikayətləri ilə sosial şəbəkələrdə hər gün qarşılaşırıq. Bunu da xüsusi qeyd etmək istəyirəm ki, Azərbaycanda minimum əmək haqqı 250 manat olduğu halda ərzaqların qiyməti çox-çox yüksəkdir. Bütün bunlar bir daha göstərir ki, Azərbaycan xalqının vəziyyəti olduqca acınacaqlıdır. Bunu da xüsusilə qeyd etmək istəyirəm ki, İsveç neft-qaz ölkəsi deyil. Sadəcə normal təhsil cəmiyyətin yüksəlməsinə səbəb olub. Bizdə isə təhsildəki fəsadlardan hər kəsin xəbəri var. Gəlin, indi isə İsveçdəki ərzaq qiymətlərini Azərbaycandakı ərzaq qiymətləri ilə müqayisə edək. Bu sujeti sizə Teymur Eminbəyli təqdim edəcək. Dəyərli tamaşaçılar, xoş gördük sizləri. Keçən dəfə sizə demişdik ki, İsveçdə olan ərzaq qiymətlərini sizə təqdim edəcəyik. İsveçdə ərzaq qiymətləri bildiyiniz kimi Azərbaycandan bir qədər yüksəkdir, amma insanların aldığı maaş ən aşağı belə peşə götürsək, təmiz işlə baxanların əmək haqqı Azərbaycanda təmiz işlə baxanların əmək haqqından 30 dəfə çoxdur. Yəni necə 30 dəfə çoxdur? Deməli, bir saatda İsveçdə təmiz işçinin aldığı əmək haqqı təxminən deməli 30 manatdır. Bir gündə isə 8 saat işləyir və 30-u vursaq 8-ə görəcəksiniz hansı rəqəm eləyir. Bir saatda alınan pul 30 dəfə İsveçin aldığı maaş, Azərbaycanda alınan maaşdan yüksəksə, deməli ərzaqların qiyməti 30 dəfə İsveçdə yüksək olmalıdır. Amma görək indi nə baş verəcək? Biz gedəcəyik normal dükanlardan biri, yəni ən yaxşı dükanlardan biri, mağazalardan biri City Cross mağazasına gedəcəyik və orada biz qiymətləri müəyyənləşdirəcəyik. Çörək növləri həddindən artıq çoxdur. Gördüyünüz kimi, İsveçlilər Azərbaycandan fərqli olaraq çox az çörək yeyirlər. Çörək, bu da bir dövlət siyasəti. İnsanların az çörək yeməsi üçün, kökəlmənin qarşısını almaq üçün, sağlamlarını qorumaq üçün çörəyi baha eləyirlər. Yəni, burada bir siyasət var ki, çörəyi insanlar çox istifadə eləməsinlər deyə çörəyin qiyməti bahadır. Məsələn, orada 4 manatdır çörək. Doğranmış çörək 4 manatdadır. Armudun kilosu, görürsünüz ki, ən yaxşı armuddur, yüksək səviyyəli armud. Bunun kilosu 2 euro yarımdır, təxminən Azərbaycan pulu ilə 5 manat. Üzüm qablanmış üzümdür, görürsünüz qiymətlərini. Deməli 2 euro yarımdır, bu yarım kilodur burada. 2 euro yarım, təxminən 5 manat, ən yaxşı halı desə 10 manat eləyir. 1 kilosu, 1 kilogramı. Məsələn, yarım kilo kişmişin qiyməti gördüyünüz kimi 3 euro 70 sent, ya 80 sent. 1 kilo ən gözəl kişmişdir. Onun qiyməti, 2 kilo onun qiyməti 1 euro yarım, ən gözəl undur. Mandarinin qiyməti, mandarinin qiyməti görürsünüz ki, 2 euro yarım, yəni bizim pulla təxminən 5 manatdır 1 kilosu. Qoz, ləpələnmiş qoz, 300 qramdır, 300 qramı 8 manat, yəni 4 euro 8 manat, 300 qramlıq qoz, paketlənmiş, gözəl, təmiz. İçində də bir dənə xarab ola bilməz, mümkün deyil. Pomidorun qiyməti 3 eurodur, yəni 6 manatdır, ən gözəl pomidordur. Sonra almalar, bax görürsünüz, bu yüksək səviyyədə gözəl almalar. Bunun qiyməti 20, demək 5 manatdır. Ətin kiloqramı 20 manatdır, bax görürsünüz, burada var 20 manat. Ətin təmizlənmiş kilosu, təmizlənmiş tikələrdir. Ətdir, bax görürsünüz, bu bölümdə hamısı ətlərdir. Belə gəlsək, görürüz, burada biraz, məsələn, başqa bir hissəsi də ətin. Bu 13 euro, yəni ki 26 manat. Çəkilmiş ətlər, məsələn, çəkilmiş ətin kilosu da 9-10 eurodur. 10 euro o da təxminən eləyir 20 manat. Azərbaycan pulunda 20 manat. Ətin başqa yerləridir, o da ucuzdur. Bugün qiyməti düşübdür. 6 manat, yəni 12 manatadır. 12 manata görürüz, bu ətlər 12 manatdır. Yəni, çox yüksək qiymətdir, gördüyünüz kimi qiymətlər yüksək deyil və çox münasib qiymətlər. Burada hətta bir hissəsi var, deməli 4-8 manata o hissəsi, ətin o hissəsi 8 manata satılır. Balıq, təmizlənmiş balıq, qızıl balıqdır, ən yüksək keyfiyyətli balıqdır. Bunun 1 kilosu gördüyünüz kimi 10 euro, yəni 20 manat eləyir, Azərbaycan manatı ilə 20 manat eləyir. Bunu da istəsə bizim operatorunu çəksin, balıq. Özdə sümüksüz balıq, tərtəmiz, təmiz balıqdır.
Xiyar burada böyükdür, bu ədədlə satılır. Deməli 2 ədədi 3 manat Azərbaycan puluna. Yəni gördüyünüz kimi 15 kron, 15 kron da eləyir 1 euro yarım. Azərbaycan puluna eləyir 3 manat. Minimum əmək haqqı ən azından 4-5 min manat arasında. 2000-2500 euro. Apelsin, ən yüksək apelsindir, görürsünüz. Qiyməti burada 26.95, yəni 2 euro yarım, o da 5 manata. Soğan 0.8 euro, yəni manat yarım. Soğanın kilosu manat yarım, çox yüksək səviyyədir. İçində də bir dənə xarab ola bilməz. Yumurta 20 dənəsi 4 euro 80 sent, yəni təxminən 10 manat. Bu qaymaqdır. Qaymağın 2 dənəsi, bu bir dənə qaymağın 2 dənəsi 3 euro yarım, 6 manata düşür. 2 dənə qaymaq. Qiymətlər görürsünüz. Məsələn, bu ərzaqların da qiymətləri çox münasib qiymətlərdir. Bu da buranın ən böyük dükanlarından biridir, ən bahalı dükanlardan biridir. Bunların bu faizi nədir? Krom. Kromdur. Məsələn, burada 20 yazılıb. 20-dən 0-ı çıxanda 2 euro eləyir. Təmizlik şeyləri, məsələn, bax, sensativ. Bunun çəkisinə qədərdir. 880 qram, 7 manat eləyir. Sonra, bax, bunun qiyməti, bu paraşokdur. Paraşokun burada təxminən nə qədərdir, mən sizə deyim, paraşokun buradakı çəkisi. 4 kilogram, 4.4 kilogram, o da deməli, eləyir 20 manat. Mətbəxdə işlədilən yesdir. Bunun qiyməti görürsünüz 32, yəni təxminən 6 manat 40 qəpik. 6 manat 40 qəpiyə bunun da çəkisi 900 milliqramdır. Azərbaycanda isə qiymətlər, indi sözünüzü müqayisə edin, görün. Belə, dostlar, çox-çox təşəkkür edirəm, sağ olun. Gələn görüşlərə dək. Dəyərli izləyicilər, əgər diqqət yetirdinizsə, Azərbaycanla İsveç arasında çox böyük fərq var. Yəni, İsveçdə maaşlar minimum əmək haqqı Azərbaycandakı minimum əmək haqqıdan 30 dəfə çoxdur. Dəyərli izləyicilər, diqqətimi çəkən bir şey də var. Bu arxada gördüyünüz binalarda yaşayan sakinlərin rahatlığı üçün bu binalara yaxın çox gözəl sosial məkanlar var onların istirahət etməsi üçün. İndi mən həmin o istirahət məkanında oturmuşam. Mən oranı çəkib sizə göstərəcəm. Bu, bütün binaların yaxınlığında var. Yəni, Stokholmdakı bütün binaların yaxınlığında belə istirahət məkanları var. Burada insanlar gəlirlər, öz kebablarını bişirirlər. Burada insanlar piknik edirlər. Burada insanlar gəlirlər, söhbət edirlər. Yəni, bir sözlə, sözün əsl mənasında istirahət edirlər. İndi sizə həmin məkanı göstərəcəm. Əziz izləyicilər, bu videonun da sonuna